Bahalaşma var, çok bahalaşma var. Her şeyde. Ben de soruştum Qəbələ Şabalı'da 14 manatıydı ama kesen defa 10 manatıydı, 11 manatıydı. Məhsullar 3-4 manat bahalaşır. Yeni il süfrəsi hiç ne alabilmirəm. Haradasa 500-600 manat lazımdır. Yeni il süfrəsi açmaq olar indi. Yeni il bayramına az qalsa da bazarlarda qələbəlik müşahidə olunmur. Alıcılar bunu bayram qabağı bahalaşma ile izah edirlər. Bəs bu ilki yeni il süfrəsi neçəyə başa gələcək? Bunu öyrənmək üçün öncə ucuzluğu ilə seçilən Vasmoy bazarı kimin tanınan 8-ci kilometr bazarına yönəldik. Dana əti 15 manatdır, quzu əti 18 manat, qoç əti 14 manatdır. 4 manat qəpiyə. Kət toyuqlarda 6-7 manat arası qiyməti dəyişir. Belə peçələr 2 manat 50 qəpik dənəsidir. Kilo ilə də var 5.50-yə. Forel balığı 11 manat. Sazan 6-7 manat. Xanı 5 manat. Belamur 7 manat. İndi ola bilsin 29-30-da qalxa bilər qiymətlər. Kəlamlar 1.50-yədir. Xiyarlar 2.50-dir. 2 manatdır. Keçəlindən bu ilə fərq çoxdur. Zəllabat kartofudur. Məsələn, yazılıb 80 qəpikdir. 60 qəpiyə veririk. Qusardır 90'a yazılıb, 70 qəpiyə, 65 qəpiyə veririk. Gədəbəy sortudur, var, onu da məsələn həmçi qiymətlərə veririk. Soğandakı ağdam soğanıdır, yəni 60 qəpiyə yazmağına baxmayaraq 50 qəpiyə də veririk. Yaşıl bazarda isə yeni il süfrəsi üçün lazım olan əsas məhsullarla bağlı vəziyyət belədir. Həmişə aldığımız qiymətlərdən, evə bazarda olunan qiymətindən baxsan kimi 20 manat, 40 manat ümumi olaraq fərq edir. Dana əti 14 manat 50 qəpikdir, quzu əti 19 manat. Keçən il bundan yaxşı idi alıcı qüvvəsi. Qiymətlər ki, elə bir çəkilərinə görə dəyişir. 6 manatdan 7 manata qədər, misal üçün 8 manata qədər var. Nüşqalardır, fərəyin kilogramı 18 manat, xoruzun kilogramı 15 manat. Kişmişlər məsələn 7 manat, 8 manat arasıdır. Alça 6 manatdır, əri 8-də var, 10-a var, 12-yə var. Düyü də məsələn 3-ə 3.50-yə var. Apelsin var 2 manatdan 4 manata kimi, hər cür qiymətə var. Mandalin 2.50, 3, 3.50, baxır sortlarına. Banan 2.50, 3, ondan sonra armud 4-ə var, 5-ə var, 3.50-yə var. Bil hələ ayın 27-sidir, bazara gəliş yoxdur, bazar boşdur. Marketlərdəki qiymətlərə də nəzər saldıq. 1 litrlik qazlı içkilər 90 qəpikdən 1 manat 50 qəpiyədək, təbii şirələr 1 manat 70 qəpikdən 3 manat 20 qəpiyədək, duru yağlar 3 manat 30 qəpikdən 6 manat 90 qəpiyədək, kərə yağı 16 manat 90 qəpikdən 26 manata dək, kalbasanın kilosu 11 manatdan 23 manata dək, mayonez 1 manat 20 qəpikdən 3 manata dək, xama 70 qəpikdən 4 manat 80 qəpiyədək, yaşıl noxud 3 manat 30 qəpikdən 5 manata dək qiymətlərə satılır. Qiymətlərdə cüzi artım olsa da süfrələrimizi bəzəməyə dəyər. Çünki ilimizi necə qarşılasaq, elə də yola salacağıq. Bayramınız mübarək.